Çok yorulmuştu, beten günah hasa düşmüştü. Yani ikinci de qeyd edirəm ki, gəbələ bu ilindən baxanda da orada da çox belə də irəliləyiş var komandada. Yəni çox güclü atakada oynayırlar. Və bugün gördüyünüz kimi belə yəni qeyri-adi bir şey eləmədilər. Ancaq uzun paslarla yəni hücumçuların önünə atıb yəni ancaq belə atakaya çıxırdılar və bizim üçün çox belə problemlər yaşanırdı. Çünki birə-birdə baxanda yəni Mendy, Ekigo, Cavid Hüseynov, Bəxtiyarov çox güclü bir futbolçudurlar. Və onları saxlamaq günün çətin idi bizim üçün. Həm də komandada hal-hazırda belə deyim də Bayboy Duh var. Ona, neçə onun dalbadalıdır var və ona görə hamıda inan var və onları saxlamaq biraz çətin olur. Amma yenə də bugün belə deyim də, yəni Qarabağ çox belə də qapısını buraxdı, Qəbələni belə deyək. Amma yenə də yəni bugünkü günə hesab başqa cür ola bilərdi. Hardasa 3 dənə, 4 dənə də vura bilərdilər, amma yenə də bugün neçə oynadıq və fikirləşirəm ki, belə pis nəticə deyil. Maksim, oyunu belə deyək, hakimin üstündə qurmayaq, amma hər halda hakim bugün belə deyək, Qarabağın oyuncuları, məhsullərin hətta özündən çox çıxartdı və əsəbləşdirdi. Qurban Qurban vaxtınızda bu nə oldu, belə görmüş ki, yadımıza gəlmir. İstər səhnəyə Rəşadı, yəni həm penalti episodu oldu. Çox təsiri oldu mu yəni hakimin qərarına? Təsiri oldu, çünki bilirsiniz necə, yəni ağır oyun keçir, yəni çalışırsın 1-0 irəliləsin, çempionluğa oynayan komandasın, bu 3 xal bizim üçün çox vacib idi. Və ona görə hər belə xırda bir səhv, yəni doğrudan da. Yəni belə moment olub ki, sözə deyir ki, maksimum səhv elədim, oyun gedə-gedə. Nə deyim ona, heç nə deyəsin. Bir gün dedi mi? Bir gün dedi də, yəni indiki pozisiyonu deyirəm də, dedi indi səhv mənimdir. Mən Ekigurdan top çıxır avda, götürüb bizim qapıya avda verir. Yəni ki, çox belə momentlər olub ki, top çıxanda götürüb deyir ki, hansı yolda faul elədi. Mən deyir ki, dəfə mənə dartır aşağı, mən qalxa bilmirəm. Uşa mən deyir, yıxılıram, təzdən faul bizim qapıya. Yəni, çox belə də olur. Penalt episodu ilə bağlı nədir hakim? Yəni, penalt episodunda bilirsiniz necə, mən belə videoda baxmamışam da, yəni, saniyalıq söhbət idi də. Amma biraz, bilirsiniz necə, belə penalt vermək biraz düz deyildi, deyim, böyle belə oyunda. Yəni, bundan qabaq o qədər sürpriz vermişsən bizim qapıya. Heç olmasa, yəni, belə epizodları, yəni, nə tərsə başqa cür eləmək olurdu da. Deyim, böyle Mendy çıxır gedir, yəni, şeydən, alt iştirafın oydan çıxırdı. Yəni, ona uzaqlaşır, nə bilim, iştiraf, ya bir şey başqa cür eləmə. Amma yəni İbrahim də qeyd etdiyi kimi deyir ki, mən ona əl vurmamışam. Yəni bu ancaq belədir. Yəni korpusdan iştirafın oradan çıxıb. Amma belə belə deyə bu penalti amma Qarabağ çempionluğuna mane ola bilməz necə? Demək olar mı? Yəni bilirsiniz necə, hələ irəlidə oyunlarımız var və matematik tərəfdən yəni yenə də şansımız yaxşıdır, pis deyil. Yəni çalışacaq ki, gələn oyunlarda yəni artıq bugün etdiyimiz səhvləri eləməyək və daha konsentrasiyalı meydançaya çıxaq və özümüzü ancaq yaxşı tərəfdən görsədik ki, 3 xal qazana bilək. 2 dəqiqədən eləmiş sonu ki, Qarabağ bura hissəyə gəlmişdi. Yəni həmişə Qarabağ hücuma başlayan kimi atılır, amma bu gün hiss olunur ki, sanki Qarabağ hissəyə üçün gəlib. Yox, deyim, siz necə, yəni pek yaxşı analiz eləmişik Qəbələni və görmüşük ilk 15-20 dəqiqə Qəbələ həmişə pressing edən bir komandadır. Ona görə də biz də fikirləşdik ki, birinci 15-20 dəqiqə belə qarşılarını alaq, sonra öz oyunumuzu qurmağa başlayaq. Və elə də alındı, yəni ikinci taym artıq biraz da kölgə düşüb belə deyim də, hava biraz özünə gəldi və oyunçular başladı biraz belə daha yaxşı tərpənməyə. Yəni maksimum bir məsələ də budur ki, kubokun finalı Qəbələdə keçiriləcək. Yəni hava şəraiti həmin müddət üçün də ola bilər sizə səhv edir. Belə başa düşdüm ki, yəni belə havada oynamaq sizin olduğunuzda səhv. Yəni Neftçi ilə də eyni görürsünüz. Yəni Neftçinin oyunçularına da çətin olacaq. Qəbələ bu meydançada çox oynayıb, öyrəşib bu havaya, yəni bu meydançaya. Amma Neftçi bizim kimi gələcək maksimum 3 gün oyundan qalmış, bəlkə qalıb məşq edib və oyuna çıxacaq. Məncə şanslar 50-50 olacaq həmin o. Qəbələni Boliviyaya bənzədirsən də görmüşsən. Yəni orada da kimə? Nə ya Boliviya? Orada da yəni Argentina misalın gedərdi Boliviyada oynayamazdı. Ya nə onları heç kimlə müqayisə edəmirəm. Yəni ancaq qeyd edeyim ki, doğrudan da yəni Qəbələ axır oyunlar çox komandanı sevindirir. Gəlirəm! Bakın bir dənə son sual verim. Pavel Paşayev bu yaxınlarda misal verdim. Oxumuşdum onu. Sənin haqda danışmışdı. Yəni, dedim ona, mənə tanımır. Tanımır, yəni olan bir şeydir. Yəni gəlsin, yəni tanış olaq. Yəni çox sevinərəm ki, güclü futbolçu, yəni zborna çağırarlar. Yəni fərqi yoxdur, bu mənim yerimdə oynayır, ya başqa yerdə oynayır. Yəni ona görə də ancaq rəqabət də olsa, super. Yəni ancaq rəqabət. Sağ olun, çox sağ olun.